necə hiss edirsən mən gözəl? Çok korkurdum ama hiç değmezmiş. Değmezdi. Bütün kızlar hamısı mariflənsin. Qorxan qızım idi. Ən qorxaq qızlarından biridir. Həyəcan var. Təbii ki, bu masaya uzanan hamısı həyəcanlanır. Görəsən mən ağrı hiss eləyəcəmmi? Görəsən mən narahat olacaqmı? Varmı? Gerçekten. Qətiyyən. Balaşqıya rahat-rahat baxırsan. İncitmirik səni. Yok. Canımın içi. Hər şey yaxşıdır. Şükür Allah. Əməliyyatdan 6 saat sonra aktivləşmək lazımdır. Sənə yüngül qidalar verəcəyik, mədən yaxşı həzm eləsin deyə. Amma çox yemək olmaz aşırı dərəcədə. Və 6 saatdan sonra birinci ayağa qalxanda biraz baş gicəlləmə ola bilər, halsızlıq ola bilər. Birinci durursan, ayaq üstə kravata operasiya olursan, tutursan, dayanırsan, biraz göz qarala bilər, belə şeylər. Sonra yavaş-yavaş hər dəfə gəzdikcə daha rahatlaşacaqsan. Yaxşı qızım.